Assalamu alaikum, qadir yurtdaşlar. Xuda xalasa bilmirəm, təbii ki, layihasındamız. Təbii ki, layihası Özbekistan UFE'da Musafir yurtda işləyə bilgən balası namından təbriklər gəldik. Anaların doğru olan günə gən. Şu anamıza uzaq ümürtülüyümüz 100 yaşlara girgəndən müşahidib təbriklər gəlib. Oturmaq nəsib etsin. Sizlərin yan panadanlarınızda həmişə yaxşı güldə olsun. Bizə varıb xizmət etsin. Bizə nəsib etsin. Xuda xalasa, təbrik layihamız. Bəğringizgə başımı qoyay yonam. Ayaklaringizni yuvay onam, duvalaringizni olay onam, cennetim onam, onam. Bag'ringizga boshimni qo'yay onam, ayaklaringizni yuvay onam, boshkinamga omon bo'ling onam, cennetim onam. Assalam. Bag'ringizga boshimni qo'yay onam, oyoqlaringizni yuvay onam, duvalaringizni olay onam, jannatim onam. Bag'ringizga boshimni qo'yay onam, oyoqlaringizni yuvay onam, boshkinamga omon bo'ling onam, jannatim. Boshkinamga omon bo'ling onam, jannatim onam.